Tovuzda polisin keçirdiyi əməliyyat nəticəsində narkokuryer saxlanılıb. Əvvəllər məhkum olunan Sahib Allahverdiyevdən 2 kiloqramdan çox marixuana və heroin aşkar edilib. Araşdırmalar zamanı müəyyən edilib ki, təqsirləndirilən şəxs ölkə ərazisinə qeyri-qanuni yolla gətirilərək Tovuz rayonu ərazisində gizlədilən narkotiki öz istifadəsi, eləcə də satış üçün əldə edib. O, kuryer fəaliyyətini pul müqabilində həyata keçirdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib.